Azərsu Açıq Səhmdar Cəmiyyətinin sədri Qorxmaz Hüseynovun Dəbdəbəli villası ilə bağlı məlumat yayılıb. Məlumata görə, villa Bakının Türkən qəsəbəsində yerləşir. Xəzərin sahilində yerləşən villanın ərazisi 5 hektardır. Şəxsi çimərliyi olan malikanədə yaxtalar üçün liman, iri hovuz, xeyli sayda zeytun ağacları və futbol meydançası var. Qorxmaz Hüseynovun Nərmanov rayonunda da belə bir dəbdəbəli villasının olduğu bildirilir.